Bismillahirrahmanirrahim. Əziz və dəyərli müsəlmanlar, ruzi barəsində olan mühüm xatırlamalardan, deməli, 13-cü alimlər söyləyirlər ki, qohumluq əlaqələrini qorumaqdır. Qohumluq əlaqələrini qorumaqdır. Bəli, dəyərli müsəlmanlar, qohumluq əlaqələrini qorumaq, qohumluq münasibətlərini saxlamaq, Allah Rəsulü s.ə.v-in buyurduğu kimi ruzinin artırması və insanın ömrünün bərəkətli olması üçün nədir bir səbəbdir. Allah Rəsulü s.ə.v mübarək hədisində buyurur ki, ömrün uzanmasını və ruzisinin artmasını istəyən bir kimsə qohumluq əlaqə möhkəmləndirsin. Və Peyğəmbər s.ə.v bizlərə buyurmuşdur, qohumluq əlaqələrini saxlamaq nə deməkdir? Allah Rəsulü s.ə.v buyurur ki, qohumluq əlaqələrini saxlamaq o demək deyil ki, bir gün sən onlara qonaq gedirsən, bir gün də o sizə gəlir. Qohumluq əlaqələrini saxlamaq odur ki, o səninlə münasibətləri kəsdiyi halda sən onunla nədir? Münasibət saxlayırsan, əlaqə saxlayırsan. Ona görə də qohumluq əlaqələrini saxlamaq, dəyərli müsəlmanlar, ruzinin artırması üçün səbəblərdən biridir. Allaha əmanət olun, növbəti dəstə görüşənə qədər.